Aparıcı Günay Yelmarqızının nənəsi rəhmətə gedib. Biqaz xəbər verir ki, 87 yaşlı mərhum koronavirus infeksiyasına yolxunmuş. Bu haqqında Günay özü məlumat verib. Həmişə soruşurdunuz. Koronavirus yaxınlarımızdan kimisə aparıb məndə apardı. Ən doğmamı, uşaqlığımın son yadıgəri olan nənəmi məndən aldı. Güclü qoçaq Gözəl nənəm 87 il həyatın bütün çətinliklərindən üzü ağ çıxmışdı, amma virusa qalıb gələ bilmədi. Səni bağışlamayacağam. Bu qədər çətinlikləri aşıb bircə virusa məğlub olduğun üçün. Əlveda mənim mələk nənəm deyə Yelmər qızı bildirib